Ondan sonra başqa iki hədis gəlir. Bu iki hədisin də mövzusu məshin müddəti və məs yalnız dəstəmaz alarkən məs çəkilir. Yəni kiçik hədəsə xasdır. Yəni qusul alarkən məs çəkilmir, çünki cənabət məshi pozur. Amma dəstəmazı pozan şeylər isə məshi pozmur. Dəstəmaz pozulduğu zaman yalnız üzərindən məs çəkilir. An Safvan ibn Əs-Səl radiyallahu anhu qal, kənə Rasulullah sallallahu aleyhi ve sellem yəmuruna izə künnə səfran əllə nənzi əqifəfənə thələtətə əyyəmin və ləyəliyəhünnə illə min cənəbətin və ləkin min qayıdın və bəulin və nəvmin əqrəcəhün nəsəi və tirmizi və ləfzuləhu və ibn-i Xüzeymə və sahəhəhu. Safvan ibn Əs-Səl radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə səfərdə olduğumuz zaman əmr edirdi ki, 3 gün və 3 gecə xofları ayağımızdan çıxartmayaq. Yalnız cünub olduqdan başqa. Yəni, hətta cünub olsam belə, həmin 3 gün ərzində o zaman cünub olduğun zaman xofları çıxararaq qusul almalısan. Amma ondan başqa halda isə buyurur ki, وَلَكِنْ مِنْ غَيْرٍ وَبَوْلٍ وَنَوْمٍ Lakin deyir ki, 3 gün, 3 gecə üzərindən məsəkirdik, yalnız nələrdə ayaq yoluna getdiyimizdə, su yoluna getdiyimizdə, yatıb durduğumuz zaman, bu zaman yəni dəstəmaz pozulduğu zaman məs çəkirdik. Amma cünub olduğumuz zaman isə məs çəkmirdik, xofları çıxararaq qusul alırdıq. Hədisi Nəsai Tirmizi rəvayət edib və bu ləfz Tirmizin ləfzidir. Və İbn-i Xüzeymə və həmçinin Tirmizi rəhiməmullah hədisi səhiləşdiriblər. Və bu barədə gələn həmçinin Əli radiyallahu anhın hədisi var. Əli ibn Əbi Talib radiyallahu anhın deyir ki, Cəalən Nəbiyyə sallallahu aleyhi ve sellem sələsətə əyyəmin və ləyəliyəhün dəlil müsafir və yəvmən və leylətən lil muqiyyim. Yəni, fil məsəl-i xuffeyn əxrəcəhu muslim. Əli radiyallahu anhın deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem xofların üzərinə məs çəkməyi müsafir üçün 3 gün 3 gecəni caiz edib. Və muqim üçün isə, səfərdə olmayan üçün isə bir gün və bir gecə, bir gün bir gecəni yəni caiz edib. Hədisi Müslim rəvayət edib. Hədisin ravisi Safvan ibn Əs-Səl radiyallahu anhudur. Safvan ibn Əs-Səl el-Muradi radiyallahu anhu məşhur sahabələrdəndir, Kufədə yaşayıb. Peyğəmbər sallallahu aleyhi ve selləmdən bir çox hədislər rəvayət edib. Və o hədislərdən də biri xofların üzərinə məs çəkmək barədə gələn uzun hədisdir və həmçinin elm tələb eləməyin fəziləti barədə hədis rəvayət edib və həmçinin məhəbbət barədə hədis rəvayət edib. Həmçinin tövbənin son qəbul olan vaxtı barədə hədis rəvayət edib və bu hədisdə Safvan radiyallahu anhudan məşhurdur. Və Safvan radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemlə birlikdə 12 döyüşdə iştirak edib və bir çox insan Safvan radiyallahu anhudan hədis rəvayət edib. Minhumus sahabiyyil cəlil Abdullah ibn Məsud radiyallahu anhu və ondan hədis rəvayət edənlərdən birisi də əzəmətli sahabələrdən olan Abdullah ibn Məsud radiyallahu anhudur. Hədisdə keçən ləfzlərdə gəlir ki, kənə yəmurunə Peyğəmbər sallallahu aleyhi ve sellem bizə əmr edirdi. Yəni, burada əmr edirdir mənası, yəni bizə, yəni yubihu lənə, bizə caiz görürdü, bizə icazə verirdi. Burada əmir mübahlığı bildirir. Vacibliyi bildirmir. Və bunu da vaciblikdən mübahlığa çevirən nədir? İcmadır. İcmadır ki, alimlər icma ediblər ki, məs çəkmək mübahdır, vacib deyildir. Ondan sonra hədisdə gəldi ki, illə min cənəbətin. Yəni, yalnız cünub olduğumuz halda, yəni yalnız cünub olduğumuz halda biz xofları çıxarırdıq. Amma dəstəmaz pozulduğu zaman xofları çıxartmırdıq. Ondan sonra gəlir ki, dəllə hədis Safvan ibn Əs-Səl ələ ənəl məsəl-i xuffeyn xasun bil hədəs-i əsxar.
Deyir ki, Saffar ibn Əsər radiyallahu anh hədisi dəlildir ki, xofların üzərinə məhz çəkmək kiçik hədəslə xastır, yəni dəstəmazın pozulması ilə xastır, yəni yatarkən, ayaq yoluna gedərkən bu zaman dəstəmaz pozulur, yalnız bu zaman məhz çəkilir dəstəmaz alarkən, bundan sonra dəstəmaz alarkən məhz çəkilir, amma cünub olarkən isə böyük hədəs pozularsa bu zaman məhz çəkilmir, xoflar çıxarılaraq qusul alınmalıdır. Hətta bu məhz çəkilmə müddəti içərisində olsa belə. İbn-i Hüseymin rəhməllah bu barədə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin səhabənin sözü ki, kənə nəbi sallallahu əleyhi və səlləm yəmurunə, Peyğəmbər sallallahu əleyhi və səlləm bizə əmr edirdi. Buradakı kənə sözü tədullu aləd-davam qalibən la daimən. Və deyir ki, bu çox vaxt daima yox, çox vaxt kənə gələndə daimiliyi bildirir. Çox vaxt. Yəni ki, Peyğəmbər sallallahu əleyhi və səlləm daima belə edərdi. Çox vaxt daimi olmağı bildirir, həmişə daimi olmağı bildirmir. Bildirir ki, sonra deyir ki, Mətə təbtədi müddə fil məsh, həl huvə minəl lübs, əm minəl hədəti bə'dəl lübs, əm minəl məshi bə'dəl hədəs, əm minəl məshi vələ min qeyri hədəsin kəttəcdid. Və deyir ki, nə vaxt müddət başlayır, məsh çəkməyin müddəti nə vaxt başlayır, ilk corabı və yaxud da xoffu geyinən vaxtdanmı, yoxsa xoffu geyinəndən sonra birinci dəfə dəstəmaz pozulan vaxtdanmı, yoxsa dəstəmaz pozulduqdan sonra məhz çəkən vaxtdanmı, yoxsa dəstəmaz pozulmasa da dəstəmazı təzəliyərkən məhz çəkən vaxtdanmı? Burada 4 dənə ehtimal var. 4 dənə ehtimal var. Birincisi, dəstəmaz alandan sonra xoffu geyinən vaxtdan. İkinci ehtimal, xoffu geyindikdən sonra birinci dəfə dəstəmaz pozulan vaxtdan. Üçüncü ehtimal, dəstəmaz pozulandan sonra məhz çəkən, birinci dəfə dəstəmaz pozulandan sonra məhz çəkən vaxtdan. Və dördüncü ehtimal isə dəstəmaz pozulmasa da dəstəmazı təzəliyərkən məhz çəkən vaxtdan. Bunların hansı daha doğrudur? Burada 4 dənə ehtimal var və şeyx buyurur ki, ən doğru olan dəstəmaz pozulduqdan sonra məhz çəkdin. Dəstəmaz pozuldu və dəstəmaz alırsan və ondan məhz çəkirsən, ondan başlayır dəstəmazın məhzin vaxtı. Dəstəmaz pozulur, dəstəmaz alırsan birinci, ayaqları yuyursan, xofları geyinirsən. Ondan sonra məhzin vaxtı başlayır, birinci dəfə dəstəmaz pozulub, sonra dəstəmaz alıb birinci dəfə məhz çəkən vaxtdan. Dəstəmaz pozulur, sonra məhz çəkirsən. Və bu birinci dəfədən artıq məhzin vaxtı başlayır. Ondan sonra müqim üçün, yəni yerli üçün, bir gün, bir gecə, səfərdə olan üçün isə 3 gün, 3 gecə bu davam edir. Ondan sonra şeyx buyurur ki, burada bir məsələ var. Saffan radiyallahu anhu bu hədisdə dəstəmazı pozan şeylərin hamısını qeyd elədi mi? Cavab odur ki, Saffan radiyallahu anhu dəstəmazı pozan amillərin hamısını qeyd eləmədi. Onların içərisində daxildir, məsələn, qaz çıxması insandan və həmçinin dəvə əti yemək. Bunları Saffan radiyallahu anhu qeyd eləmədi. Yalnız Saffan radiyallahu anhu qeyd etdikləri yalnız misal üçün idi. Misal üçün idi ki, dəstəmaz pozulduğu zaman məhz çəkilir. Yəni, insan cunub olduğu zaman isə məhz çəkilmir. Və bu ilə dərsimiz tamamlanır. Allah tələ işitib faydalanlardan əsin. Allah Teala bizim dərslərimizi davam etdi və bizim üçün faydalı etsin. Sallallahu ala nəbiyyina Muhammed və ala alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.